Salam hörmətli izləyicilərim. Bugün sizə belə bir gözəl, asan toxunan, həm gözəl görünən bir naxış istəyirəm göstərim. Çox asan toxunan bir naxışdır. Nəyə istəsəz toxuya bilərsiniz. Jilet, şəkil, sivitrə, papağa, nə istəsəz toxuya bilən bir naxışdır. Sapımdakı 100 qramlıq 400 metrəlik bir satdır. Onun üçün belə bir sapımı götürmüşəm. Qısa formada yığacağım. Üç, dörd, beş, altı, 7, 8, 9, 10, 11, 12, 13, 14, 15, 16, 17 ilmə yığıram milim üstünə. İndi biz o yüzden ters düz toxuyuram, rezinka əvəzi toxuyuram. Kim ne cür istəsə o cür da rezinka toxuya bilər. Bir ters bir düz toxuyuram. Bura düz üzüdür. Arxa üzündən hamısını ters toxuyacağım. Rezinka toxumuram. Bir sıra toxudum. Əyilməsin deyə. Bu yanda naxışlar görünsün. Ona görə bir sıra toxudum. Ters düz. Siz rezinka toxuya bilərsiniz. Nə cür istəsiniz toxuya bilərsiniz. 2 ters 2 düz. 1 ters 1 düz. Kim necə istəyir hələ toxuya bilər. Burası düz üzüdür. Düz üzündən indi bir dənə kənar ilməyi götürürəm. Buradan. Bir, iki düz toxuyuram. İki ters. İki ters toxuyuram. Bir, iki. Bir düz toxuyuram. Yenə iki ters. Bir, iki. Bir düz. Bu sıranı axıra qədər bu formada toxuyuram. 2 ters 1 düz 2 ters 1 düz Bu da kənar ilməkdir. Arxa üzdən göründüyü kimi təslə təs, düzlə də düz. Birinci kənarı götürürəm. Bir ters ilmək. İki düz ilmək. İki, bu yüzden iki düz. Bir ters olur. İki düz. Bir ters. Burası arka üzüdür.
Buradan indi kənar ilməyi götürürəm. 2 tərs. Buradan bu düz ilmənin 1 2 3 üçüncü boşluqda belə keçidib çıxardıram milin üstünə. Bu ikisini bir yerdə düz toxuyuram. Yenə 2 tərsi toxuyuram. Bu düz ilməyin 1 2 3 üçüncü boşluğundan çıxardıb belə keçirdirəm ilə ikisini bir yerdə düz toxuyuram. Yenə 2 tərsi toxudum. Düz ilmənin 1 2 3-cü boşluqdan çıxardım. İkisini bir yerdə düz toxudum. Yenə 2 tərsimi toxudum. Düz ilmənin 1 2 3-cü boşluğundan belə çıxardım. İkisini bir yerdə düz toxudum. Bir, iki, üçüncü boşluqdan. Düz toxudum, da kənar ilməyi də toxudum. Formada arxozdan yenə də düzü düz təsirə təs toxuyuram. Bu kənarı götürürəm, toxumuram. Bu bir ilmənin təs. İki düz bu düzlər axıra qədər arxozdan düz gedir. Bir təs, iki düz. Yenə 1 tərs, 2 düz, 1 tərs, 2 düz, kənarda toxudum. Arxoz bu formada alınır, bu üzdə belə. Bu üzdən yenə bir sıra toxuyuram, 2 tərs, 1 düz. Yenə tərsləri tərs, düzləri düz toxuyuram. Bu düz üzüdür. Bir sırada arxadan toxuyuram yenə. Tərsi tərs, düzü də düz. İndi bu yüzden yine kənarı götürdüm, toxumuram, 2 tərsi toxuyuram, 1, 2 tərsi toxuyuram. Buradan yine bu düz ilmənin 1, 2, 3, 3-cü boşluqdan çıxardıram ilməni yine. Düz toxuyuram, yine 2 tərs, 1, 2, 3, 3-cü boşluqdan. Götürürəm. İkisini bir yerdə toxumur. Toxuyuram. Artımza da olmur. Əsilmə, artırma olmur. 1 2 tərs. Yenə də buradan 3-cü boşluqdan. Yenə 2 tərs. Heç bir dəyişiklik olmur. 1 2 3
formada. Arka üzdən de yine bir sırada toxuyuram. Elə tersi ters toxuyuram, düzü de düz. Bir ters, iki düz. Böyle formada bir nakşa alınır. Çok asan toxunan. Yine de buradan iki sıra toxuyuruq. Bir sıra düz üzden, bir sıra arka üzden, sonra tezeden bu nakşı koyuruq. Formada bir nakşa alınır. Sağ olun. Gelen videomda görüşene kadar.